Salamlar, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılışı efirdədir. Əvvəlcə günün əsas xəbər başlıqlarına qısa nəzər salaq. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyası Dağıstan Respublikasının rəhbəri Ramazan Abdulatifovu qəbul edib. Bugündən etibarən Mərkəzi Seçki Komissiyası seçki bülletenlərini dairə seçki komissiyalarına paylamağa başlayıb. Lənkəranda ana doğuş zamanı həyatını itirib, bu 17 yaşlı qadının ilk doğuşu olub, körpənin vəziyyəti isə normaldır. Tovuzda təsərrüfatlardan nadir rast gəlinən hadisə qeydə alınıb, xırda buynuzlu heyvan 4 quzu dünyaya gətirib. Axsafada isə 10 günlük südəmər quzu özü süd verməyə başlayıb. İndisada ətraflı, erməni salxı bölmələri cəhbənin müxtəlif istiqamətlərində sutka ərzində ateşkəs rejimini ümumilikdə 89 dəfə pozub. Azərbaycan silahlı qüvvələri əməliyyat şəraitini nəzərə alaraq düşmənin ateş nöqtələrinə, mövqələrinə və səngərlərinə 95 dəfə ateş zərbəsi indirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 22-sində Rusiya Federasiyası Dağıstan Respublikasının rəhbəri Ramazan Abdulatipovu qəbul edib. Dövlətimizin başçısı Rusiya Federasiyası Dağıstan Respublikasının rəhbəri Ramazan Abdulatipovun ölkəmizə səfərinin ənənəvi qardaşlıq əlaqələrinin müzakirəsi üçün yaxşı imkan yaratdığını vurğulayıb. Ölkəmizlə Rusiya Federasiyası Dağıstan Respublikası arasında əlaqələrin region üçün bütövlüyü də Azərbaycan-Rusiya münasibətlərinin inkişafı baxımından çox əhəmiyyətli olduğunu qeyd edən Prezident İlham Əliyev bildirib ki, dövlətlər arası iki tərəfli münasibətlər möhkəmləndikcə Azərbaycan-Dağıstan ənənəvi əlaqələri daha da güclənir. Azərbaycanla Rusiya arasında iki tərəfli əlaqələrin uğurla inkişaf etdiyini vurğulayan dövlətimizin başçısı, Rusiya Federasiyasının prezidenti Vladimir Putinin iyunda ölkəmizə səfəri zamanı da bunu bir daha təsdiqlədiyini diqqətə çatdırıb. Azərbaycanla Rusiya Federasiyasının Dağıstan Respublikası arasında əməkdaşlığın mühüm əhəmiyyət daşıdığını vurğulayan Ramazan Abdulatipov bu əlaqələrin inkişafında Rusiya prezidenti Vladimir Putin ilə Azərbaycan prezidenti İlham Əliyev arasında mövcud olan səmimi münasibətlərin əhəmiyyətini qeyd edib. Dövlət başlarının vaxtdaşı olaraq görüşdüklərini vurğulayan Ramazan Abdulatipov özünün Rusiya prezidenti ilə görüşləri zamanı da Vladimir Putinin Azərbaycanla əlaqələrin inkişafı ilə hər dəfə yaxından maraqlandığını və ölkəmizlə ən xoş və fəal münasibətlərini genişləndirməsi ilə bağlı tövsiyələr verdiyini deyib. O, Azərbaycanın müxtəlif regionları ilə də əməkdaşlığın inkişafında maraqlı olduqlarını bildirib. Bir neçə gün bundan öncə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənovun iştirakı ilə Milli Məclisin mətbəəsində seçki bülletenlərinin çap olunması prosesinə başlanılıb. Hazırda səsvermə gününü istifadə olunmaq məqsədi ilə 5.344.431 seçki bülleteni çap olunaraq hazırlanıb. Bugündən etibarən isə seçki bülletenləri dairə seçki komissiyalarına paylanmağa başlayıb. Azərbaycan Respublikasında noyabrın 1-i 2015-ci il tarixində Milli Məclisə keçiriləcək seçkilər əlaqədar bugün Milli Məclisin mətbəsində seçki bültenlərinin çap olunduqdan sonra dairə seçki komissiyalarına paylanılması prosesi həyata keçirilib. Təqdim olma prosesində Mərkəzi Seçki Komissiyası Katibliyinin rəhbəri Rövzət Qasımov, MSK katibləri, komissiya üzvləri, dairə seçki komissiyasının sədrləri iştirak edib. Mərkəzi Seçki Komissiyasının katibliyinin rəhbəri Rövzət Qasımov jurnalistlərə açıqlamasında bildirib ki, hazırda Respublika üzrə 125 seçki dairələrində səsvermə günü istifadə olmaq məqsədi ilə 5.344.431 seçki bülteni çap olunaraq hazırlanıb. Vurğulanıb ki, ilk olaraq bültenlər Naxçıvan Muxtar Respublikasında yerləşən seçki dairələrinə paylanılacaq. Onu qeyd etmək istərdim ki, Azərbaycan Respublikasının seçki məcəlləsinə əsasən səsvermə gününə 35 gün qalmış Mərkəzi Seçki Komissiyası tərəfindən seçki bültenlərinin mətni, sayı və hazırlanma qaydası təsdiq olunur və bundan sonra 10 gün qalmış seçki bültenləri hazır olur, artıq çap prosesi başa çatır və səsvermə gününə 5 gün qalmışa dək bu seçki bültenləri dairə seçki komissiyalarına təqdim olunur və dairə seçki komissiyaları da öz növbəsində səsvermə gününə 3 gün qalmışa dək həmin seçki bültenlərini məntəqə seçki komissiyalarına təqdim edir. Qurum rəsmisi onu da əlavə edib ki, Milli Məclisə keçiriləcək seçkilərlə əlaqədar namizədliyini geri götürənlər seçki bültenlərinin hazırlanması prosesində nəzərə alınıb. Qeyd edilib ki, seçki bültenlərində artıq 768 namizəd noyabr 1-də keçiriləcək seçkilərdə özünü sınayacaq. Belə deyək ki, bu seçkilərə qatılacaqdır və onların adları seçki bülletenlə daxil edilib və onu da qeyd etmək istərdim ki, həmin bu 768 namizədin 331-i 24 siyasi partiyanın təmsilçiləridir. Və beləliklə gördüyünüz kimi demək olar ki, namizədlərin təxminən yarısı siyasi partiyaların təmsilçiləridir. Və bu da o deməkdir ki, siyasi partiyalar bu seçkilərdə çox fəaldır.
Ceyhun Rasimoğlu, Samir Paşayev, Səs TV. Nizami Kino Mərkəzində Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə lentə alınan Qatil bədii filminin təqdimat mərasimi keçirilib. Psixoloji dram janrına çəkilən ekran əsərinin ssenari mərifi Elçin Əfəndiyevdir. Filmdə baş rolları isə Gürcüstanlı aktyorlar canlandırır. Nizami Kino Mərkəzində Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə lentə alınan Qatil bədii filminin təqdimat mərasimi keçirilib. Gecədə dövlət və hökumət rəsmiləri, Milli Məclisin deputatları, elm və mədəniyyət xadimləri, ziyalılar, ictimaiyyət nümayəndələri iştirak ediblər. Premyeradan əvvəl jurnalistlərə müsahibə verən yazıçı Elçin Əfəndiyev piyesi 10-12 il əvvəl yazdığını bildirib. Diqqətə çatdırıb ki, piyes ilk dəfə istedadlı rejissor Mehriban Ələkbərzadə tərəfindən Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında səhnəyə qoyulub. Sonradan Moskva, Sankt-Peterburq, London, İstanbul və digər şəhərlərdə səhnələşdirilib. Piyes Gürcüstanda çox maraqla qarşılanmışdı, Finlandiyada maraqla qarşılanmışdı və deməli Azərbaycan, Finlandiya və Gürcüstan müştərək olaraq bu filmi çəkdilər. İndi baxacağınız filmi, mən bu filmi görmüşəm təbii, bilirəm, arzu edirəm ki, sizin də xoşunuza gəlsin bu film. Bu filmdə aktrisa, çox gözəl bir gürcü aktrisasıdır, o baş rolda oynuyor. Ümumiyyətlə, aktyorda iki aktyor var da bilirsiniz. İki aktyordur, qadındır, bir də oğlandır. Olan ikisi də gürcü aktyorlarıdır. Amma bu deməli bizim Azərbaycan Film Kino Studiyasının çox fəal iştirakı ilə çəkilib. Rəssam, filmin rəssamı, o da çox ciddi işlər görüb. Bizim gənc rəssamımız Rəşad Mehdiyevdir, Azərbaycan rəssamı. Baxaq, bugün birinci dəfədir ki, geniş ictimaiyyətə göstərilir. Ümid edirəm ki, bir daha təkrar edirəm, ümid edirəm, özümü çəkirəm qıraq bir ssenari müəllifi kimi. Ümid edirəm ki, film xoşunuza gələcək və bu filmin bir cəhəti də ondan ibarətdir ki, filmin bu Azərbaycan dilində səslənməyi də o bir ciddi bir məsələ idi. Çünki o aktyorlar Azərbaycan dilini bilmirlər. Güman edirəm ki, kinostudiya bu vəzifənin də ötəsindən gəlib. Tədbiri Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının direktoru Müşfiq Hətəmov açaraq film haqqında məlumat verib. Bildirib ki, hər bir premiera kino işçiləri üçün bayram olmaqla yanaşı, həm də tamaşaçılar qarşısında hesabatdır. Azərbaycan filmlə ötən əsrin 70-ci illərindən başlayaraq əməkdaşlıq edən Elçin müəllimin müəllifi olduğu filmlər hər zaman böyük maraqla qarşılanıb. Bilirsiniz ki, Cənab Prezident tərəfindən kinonun inkişafına dair dövlət proqramı imzalanmış. Bu proqramdan çıxış edərək Cənab Nazir tərəfindən göstəriş verilmiş Respublikamızda yaşayan və Respublikamızda xaricdən yaşayan gənc rejissorlar və orta nəslin nümayəndələri Azərbaycan filmə dəvət edilmiş və təkcə 3 ildə 18-ə yaxın gənc rejissor sınaqdan keçirilmişdir ki, Azərbaycan kinosu tarixində keçən ilk dəfə olaraq Azərbaycan filmləri 52 beynəlxalq festivallarda iştirak etmişdir. Filmin rejissoru Kamran Şahmərdan Qatil piyesi əsasında hazırladığı tamaşanın Sankt-Peterburqda maraqla qarşılandığını diqqətə çatdırıb. Piyesin üstündə mən deməli 5 il bundan qabaq Peterburqda Baltiski Dom Teatrında işləmişəm, bu piyesi işləmişəm, qoymuşam. Və o vaxtdan bu piyesi bir film kimi görməyə hazır idim. 5 il keçəndən sonra mən iki müəllimə müraciət elədim ki, pis olmaz ki, bu piyesi bir film kimi işləyək. Piyes ideyə xoşuna gəldi və biz başladıq işləməyə bilir. Faktiki olaraq film 17 günün içində çəkilib. Gürcüstanda Vefleyem şəhəri var, belə bir köyna şəhəri var. O Tiflisin ən köyna yerlərində, uca yerlərində çəkilib. 17 gün çəkirsən, 3 ay yığdırsan, yəni bu film üçün bu böyük bir işdir. Yəni 1 il vaxt səfir edirsən, 13 da səfir edirsən bu filmə. 1 ildən aşağı film mümkün deyil çəkmək. Yəni vaxt gedir. Daha sonra film nümayiş olun. Psixoloji dram janrında çəkilən yeni ekran əsərinin ssenari müəllifi Elçin Əfəndiyev, quruluşçu operator Mikhail Magalashvili, quruluşçu rəssamı Rəşad Mehdiyev, icraçı prodüser Azər Quliyev, prodüseri Müşfiq Ətəmovdur.
Filmdə baş rolları Eka Çıxıcı və Apollon Kubalişvili canlandırır. Cəbri Məmmədov, Zaur Əmirova, Samir Paşayev, Səs TV. Aramışam, axtarmışam, inanmışam ki, tapacağım. Sevgilim mənim, qatilim mənim. Tezliklə. Azərbaycanda daha bir ana ölümü qeydə alınıb. Hadisə ötən gecə Lənkəran Mərkəzi Rayon Xəstəxanasının doğum şöbəsində baş verib. Rayonun Şağlaser kənd sakini 1997-ci il təvəllüdlü Səmaya Ağayeva doğuşdan sonra dünyasına dəyişib. Bu ananın ilk doğuşu olub, dünyaya gəlmiş körpənin isə normal olduğu bildirilir. Lənkəran Mərkəzi Rayon Xəstəxanasının doğum şöbəsində an ölümü baş verib. Rayonun Şağlaser kənd sakini 17 yaşlı Səmaya Ağayeva təbii doğuşla uşaq dünyaya gətirdikdən az sonra qəfil halı pisləşib. Edilən tibbi yardımlara baxmayaraq qadın dünyasını dəyişib. Bu ananın ilk doğuşu olub. Dünyaya gələn körpənin 2 kilogram 800 gram çəkidə oğlan olduğu bildirilir. Hazırda onun vəziyyəti normaldır. Lənkəran Mərkəzi Rayon Xəstəxanasından verilən məlumata görə doğuş normal keçsə də az sonra ananın halı qəfil pisləşib və həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Ölümün səbəbi məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran şöbəsində aparılacaq müayinələrdən sonra məlum olacaq. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Jalə Bayramlı, Fəzal Səfərov, Səs TV, Lənkəran. Dövlət Sosial Müdafiə Fondunun sədri Elman Mehdiyev Şirvan şəhərində məcburi dövlət sosial sığorta ödəyiciləri və pensiyaçılar üçün qəbul keçirib. Açıq qapı formatında təşkil olunan qəbulda hər bir vətəndaşın müraciəti diqqətlə dinlənilib və onları narahat edən problemlərin həlli ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün konkret tapşırıqlar verilib. Dövlət Sosial Müdafiə Fondunun sədri Elman Mehdiyev oktyabrın 22-sində Şirvan şəhərində məcburi dövlət sosial sığorta ödəyiciləri və pensiyaçılar üçün qəbul keçirib. Fond sədrinin qəbulunda iştirak edən Şirvan şəhərinin və Hacı Qabul, Salyan, Neftçala, Biləsuva, Cəlilabad rayonlarının sakinləri əsasən pensiya təyinatı, əmək pensiyasının növünün dəyişdirilməsi, pensiyaların yenidən hesablanmasının bir sıra hüquqi aspektləri, o cümlədən, başqa dövlətlərin ərazisində qazanılmış iş müddətlərinin, eləcə də müvafiq arxiv sənədlərinin olmaması səbəbindən keçmiş sovet dövründə işlədikləri müddətin əmək stajına daxil edilməsinə bağlı müraciətlər ediblər. Görüş zamanı həmçinin əmək pensiyasının üzərinə qulluq stajına görə əlavənin hesablanması, əyani təhsil müddətinin sosial sığorta stajına daxil edilməsi və digər məsələlərə dair çoxsaylı təklif və şikayətlər dinlənilib. Fondun məsul əməkdaşlarının o cümlədən Şirvan şəhərinin Vacib Qabul, Salyan, Neftçala, Biləsuva, Cəlilabad rayonlarının şöbə müdürlərinin iştirakı ilə keçirilən qəbul zamanı ümumilikdə 30-dan çox vətəndaşın müraciətinə baxılıb. Açıq qapı şəraitinə davam etdirilən görüşdə fondun sədri Elman Mehdiyev hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, onların problemlərinin əli ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün konkret tapşırıqlar verib. Vətəndaşların daxil olan müraciətlər əsas etibarilə sosial sığorta stajının müəyyən edilməsi və pensiya təyinatının ayrı-ayrı aspektləri ilə bağlıdır. Müraciətlər sırasında dövlət qurultusuna görə verilən pensiyalar, ailə başçı itirməyə görə pensiyaların hesablanmasında, vəfat etmiş şəxsin sığorta kapitalının nəzərə alınması, işləyən əlillərə pensiyanın ödənilməsi, hərbi qulluqçu sırasından olan ailə başçı itirməyə görə pensiya alanların pensiya təminat məsələləri ilə bağlı müəyyən suallar qaldırılıb. Bir sıra problemlər də verilir, xüsusilə işləyən əlillər pensiya təminatı ilə bağlı. Mövcud qanunvericiliyə əsasən işləyən əlillərə pensiyalar yalnız bazı hissəsindən ibarət olaraq ödənilir, sığorta hissəsi isə ödənilmir və vətəndaşlarımızın, xüsusilə əlil işləyən vətəndaşlarımızın digər işləyənlərdən fərqi bundan ibarətdir ki, digər işləyənlərdə isə sığorta hissəsi də verilir. Bu da müəyyən narazılığa səbəb olur. Qəbul zamanı fondun səlahiyyətlərinə aid olmayan məsələlərə dair vətəndaşlarla lazımi izahat işə aparılmaqla aidiyyət orqanları müraciət edilməsi qərarı alınıb. Cəbir Məmmədov, Rəşid Rəşidov, Səs TV, Şirvan. Tovuz şəhərinin Sabir küçəsində köşk yarılıb. Ticarət obyektindən ümumilikdə 40 manat qəpi və 110 manat dəyərində tütün və digər xırdavat məhsulları uğurlanıb. Tovuzda köşk yarılıb, hadisə gecə baş verib. Şəhərin Sabir küçəsində yerləşən obyektin satıcısı səhər saatlarında işə gələn zaman qapının xüsusi alətlə kəsilərək oğurluq edildiyini görüb. Satıcı Dilafruz Məmmədova köşkdən 40 manat qəpi və 110 manat dəyərində tütün və digər xırdavat məhsullarının oğurlandığını bildirib. Qopardıqlar, bu da qırığıdır. Nəyə kəsdiklər bilmirəm. Səhər-səhər xırda qaytarmaq istədim. Heç polis gələndə mən onu görməmişdim.
Sonra baxdım ki, bunlar boşdur. Hadisə ilə bağlı Tovuz polisi araşdırmaları başlayıb. Cabir Məmmədov, Kamran Əsifaralar, Fərd Tağıyev, Səs TV, Tovuz. Tovuzda təsərrüfatlarda az-az rast gəlinən maraqlı hadisə qeydə alınıb. Rayon sakininə məxsus təsərrüfatda xırda boynuzlu heyvan 4 quzu dünyaya gətirib. Sahibi qoyunu 5 il öncə aldığını və ötən ilə qədər əkiz doğduğunu deyir. Və ətraflı növbəti sujetimizdə. Gəlinən maraqlı hadisə qeydə alınıb. Belə ki, qoyun bir dəfəyə 4 bala verib. Kənd sakini Rabin Rüstəmovun xırda boynuzlu heyvanı 2 dişi, 2 erkək quzu dünyaya gətirib. Sahibi məhsuldar qoyunu 5 il öncə aldığını və ötən ilə qədər əkiz doğduğunu deyir. Bu il isə Axtafada 10 günlük süd əmər quzu özü süd verməyə başlayıb. Bu qeyri-adi hadisə rayonun Muğanlı kəndində baş verib. Belə ki, 10 gün əvvəl dünyaya gələn quzudan artıq sahibləri süd sağmağa başlayıb. Quzuya süd əmər deyildiyini hamı bilir, amma süd verən olması həm möcüzəli, həm də təəccüblüdür. Axtafanın Muğanlı kəndində qeyri-adi hadisə baş verib. Belə ki, kənd sakini Pəri Paşanovanın təsərrüfatındakı qoyunlardan birinin yeni dünyaya gətirdiyi quzusu doğulduğu gündən süd verməyə başlayıb. Cəmi 10 günlük olan bu canlı hər gün südü sağalmayanda narahat olur, hərarəti yüksəlir, südü sağaldıqdan sonra isə normal vəziyyətinə qayıdır. Sahibinin sözlərinə görə quzu həm hərəkətliyinə, həm də qidalanmasına görə də diqqəti çəkir. Yeni doğulmasına baxmayaraq ot yeyir, anası ilə bərabər sərbəst şəkildə arpa qəbul edir. Halbuki 10 günlük quzu normal halda ot və digər qida qəbul edə bilməz. Buna həm təsərrüfat sahibi, həm də kənd sakinləri təəccüblənir. Quzudan götürülən gündəlik südün həcmi isə təxminən 70-100 qram arası olur. Baytarlar da quzunun süd verməsinin bir anormallığının nəticəsi olduğunu düşünürlər. Ayın 11-də bu doğub, bu gelinliyirdi də bu heyvan. Gəldi 11-də oldu, bir unamadıq, axşam keçdi, bir də səhər baxanda gördük ki, quzu narahatdır. İstisi var mı? Baxdıq, gördük ki, quzunun yerli var. Bu, baxanda gördük ki, bu quzuda süd var. Sağdıq. Ki bu hələ birinci dəfə biz görürük burada bu kənddə olaraq Muğanlı kəndində də biz mal saxlamışıq. Heyvan birinci dəfə biz bu iş başımıza gəldik. Biz görməmişik ki quzuda körtə, quzuda süd olur. Bax bu birinci dəfə bizim başımıza gəldi. Qıdalanmağı laf yaxşı qıdalanır. Bax heç körtə quzu arpa yeyərmi? Arpa yeyir, yonca yeyir. Heç görünərdi ki bir 40 gündə bu quzu heç nə almır ağzına da ana südündən çək məlanır durur. Biz birinci dəfə bir şey görmüşük. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Axtafa. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugün sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.